özel anına şahitlik etmək üçün hamımız bura toplaşmışıq. Maşallah hanımlar da bir-birindən baxımlı, bir-birindən gözəldilər. Təbii ki, Kemal'e hanım, siz iki kat gözəlsiniz. Ora gələcəyik, ora çatacaq. Salamlayıram bir daha hər birinizi. Mədinə bugün çox həyəcanlıdır. Və düşünürəm ki, bugün onun həyəcanını azaltmaq üçün, bugün onun gününü daha da umudulmaz etmək üçün hamımız, bütün xanımlar əlimizdən gələni edəcəyik. Bir söz var, deyirlər ki, xanımlar xanımlar üçün bəzənir. Xanımlar xanımların acımana həmişə irəli getməyə çalışırlar. Amma bugün biz bütün gücümüzü bir araya gətirəcəyik. Dəyərli və peşəkar musiqiçilərimizlə bərabər. Təbii ki, Almat Saraylı, yəni sizə heç bir sözüm yoxdur, heç bir şey deyə bilmirəm. Bu işdə öz imzasını atmış gözəl xanımlardansınız. Bu gecəni də bizə həvalə ediblər. Əlimizdən gəldiyi qədər həm oğlan evi razı qalsın, həm qız evi razı qalsın, amma hamıdan da çox gəlin özü razı qalsın deyə əlimizdən gələni edəcəyik. Çox gözəlsiniz. Allahım. Ürəyim gedir xanımlar belə baxımlı, gözəl olanda, bir araya toplaşanda. Bugün valideynlər də həyəcanlıdır, bugün nənələr də həyəcanlıdır. Birazdan onlara da söz verib, təbii ki, onların səsini eşidəcəyik belə bir gündə. Mədinəni öz xınasına, öz xına günündə, öz məclisinə dəvət etməmişdən öncə isə, əlbəttə ki, elə hədiyələrimizlə, xonçalarımızla və əlbəttə ki, alqışlarımızla, musiqi sədaları ilə hazırdılarsa, oğlan evini dəvət edirik. Sevinç xanım, xeyirli vurlu addımlarıyla, şirinisi ilə, xonçaları ilə, hədiyələri ilə öz gəlininin yanına təşrif buyuracaq. Ay maşallah. Ayaşı temizle bizim gönlümüzü. Hoş geldin.
Thank you.